Pentagon'dan verilen məlumata görə Amerika və Britaniya qüvvələri son 2 gündə Yəməndə silah ambarları, raket sistemləri və qurğuları daxil olmaqla 36 hədəfin vurulduğunu bildirib. Zərbələr Yəmənin 13 müxtəlif bölgəsinə indirilib. Bu əməliyyatların İordaniyada Amerika hava bazasına hücuma cavab olaraq həyata keçirildiyi bildirilir. Amerika Birləşmiş Ştatlarının mərkəzi komandanlığı Yəməndə Husilərə məxsus hərbi obyektlər üzərinə uzun mənzilli zərbələrin dəstəklənməsi məqsədi ilə Texasdakı Dayes hərbi bazasından B-1 bombardmançı təyyarələrinin göndərildiyini təsdiqləyən görüntülər yayımlayıb. Britaniyanın Müdafiə Naziri də eyni hədəfli hücumların 3-cü dalğasını həyata keçirdiyini bildirib. Nazirliyin yayımladığı görüntülər Kipirdəki Akrotiri Hava Qüvvələri bazasından Qırmızı Dəniz istiqamətində qalxan təyyarələri əks etdirib. Təyyarələr Sena Hava Limanı yaxınlığındakı hədəfləri bombalayıblar. Husi hərəkatı da İsrailə məxsus obyektlərin vurulmasına hazırlıq məqsədi ilə keçirilən təlimlərdən görüntülər yayınlayıb. Onlar İsrail və Amerika Birləşmiş Ştatları bayraqları ilə işarələnmiş yalançı hədəflərə artilleriya və dron zərbələrinin endirilməsini məşq ediblər. Zümrüd Hüseynova, Vüsal Qaraca, AzTV Xəbər.